Carsi Express jurnalını biz çoxdan düşünürdük, hatta bir neçə il idi düşünürdük. Ama fikir olarak beynimizde vardı ki, belə bir şey ərsiyə gətirərik. Ama nihayet bu ilin, yani 2020-ci ilin əvvəlində biz baxdıq ki, Qazax rayonunun Bağanı Sayrım kəndində soyqırım hadisəsi baş verib 1990-cı ilin mart ayında. Ama bu soyqırımın adını belə seçen yoxdur. Nəinki dünya ictimaiyyəti, heç ölkə ictimaiyyəti də çox təəssüf ki, bu Qazaxda baş vermiş soyqırımdan xəbərsizdir. O cümlədən də bunu xüsusən qeyd edeyim ki, Bağanı Sayrım faciəsi, Bağanı Sayrım işğalı Azərbaycanda ilk işğaldır. Həmsində əlavə olaraq Qazağın 7 kəndi bugün işğaldadır. Dediyim kimi onun ölkə ictimaiyyəti belə bundan xəbərsizdir və biz bunu gündəmə gətirmək üçün, qabardıq belə daha çox yaymaq üçün elə jurnalı nəhayət ki təsis eləmək qərarına gəldik və fevral ayında bunu təsis elədik. Fevral ayında təsis elədik ki, mart ayında faciənin 30 illiyində biz bunu artıq çıxarda bilək və sözsüz ki, bunun maddi tərəfi var, jurnal heç də hasant başa gələn deyil, kitabdan da qat-qat baha başa gələn bir şeydir. Yəni, mətbuatda değişmələrimiz müddətində hörmətli Qəyənrəx xanım Paşayeva bizi dəvət elədi ki, biz görüşməyə razı oldu bizlə. Qəyənrəx xanım bizi əlaqələndirdi Qazaq Xeyriyyə İctimai Birliyindən. Qazaq Xeyriyyə İctimai Birliyinin sədri İlham Pirməmmədov da bizi qəbul elədi. Çox gözəl də söhbətimiz tutuşdu, dəyərləndirdi bizim fikirlərimizi, söhbətlərimizi. Gərəkən maddi dəstəklə dəstəkçi oldu və şükür Allaha bugün jurnalda bugün əlimizdədir. İdeyası Azərbaycanda baş vermiş tarixi hadisələrin, amma bir qədər kölgədə qalmış və yaxud heç kölgədə qalmasa da bir daha qabardılmağa ehtiyacı olan tarixi hadisələrin işıqlandırılması nəzərdə tutubdur. Biz elə başdan jurnalı rüblük təsis elədik. Açıq etiraf eləyək ki, aylıq təsis eləməyə nə imkanlarımız, nə para imkanlarımız ona yol vermirdi deyən bunu rüblük təsis elədik. Avqust ayında ermənilərin Bağanı Sayrıma növbəti, daha doğrusu Bağanı Sayrım ətrafına, Əksipara kəndinə növbəti bir hücum olub 90-cı ilin avqust ayında. Orada sərnişin avtobusuna hücum olub, mülkü sakinlərdən dünyasını dəyişən olubdu. Milli qəhrəman Şamoyt Sobanov orada şahid olubdu, milis işçisi. Və onunla bərabər bir milis işçisi Çingiz Məmmədov 9 güllə yarası alaraq axıra qədər amma ermənilərlə savaşıb, 3-4 ermənini öldürübdü. Avqust ayına çatdırmaq qərarına gəldik və növbəti sayları da dediyim kimi rüblük nəzərdə tutmuşuq. Yəqin ki, noyabr ayında işıq üzü görəcəkdir bir çox tarixi hadisələrimizi işıqlandırmaqla. Növbəti buraxılışımızı biz istəyirik həsr eləyək. Baxmayaraq ki, o mövzu kifayət qədər işlənmiş mövzudur demək olar, amma nə qədər işlənsə də o qədər də azdır. Çünki bu günümüzdə də o 100 ildən sonra həmən mövzu bu dəqiqədə aktualdır. Qafqaz İslam Ordusunun biz bir daha jurnal vasitəsindən də indi kitablar yazılıb nə olubdur, jurnal vasitəsindən də fərqli mövzularla fərqli məqalələrlə işıqlandırmaq istəyirik. Bu jurnalın yayılandan sonra mənə tanıdığım və tanımadığım insanlar tərəfindən kifayət qədər zənglər olubdur ki, bizə təşəkkür ediblər ki, biz Bağanı Sayrımın ümumiyyət adını eşitməmişdik. O faciənin ümumiyyət adını eşitməmişdik. Lağım da 7 kəndinin işğalda olduğunu belə bilməyən insanlar var idi və bizə təşəkkür elədilər. Mən də öz növbəmdə bu jurnalda zərrə qədər əməyi olanlara, mənəvi və maddi dəstək olanlara, yazı hazırlayıb göndərənlərə təşəkkür edirəm ki, Bağanı Sayrımı, Qazağın 7 kəndimini ən azından hələ ki ölkə gündəminə gətirmişik və qismət olsa Allahın yardımından, dostların da dəstəyinlə bunu hətta dünya ictimaiyyətinə çıxartmaq fikrimizdə var. Üz qabığında görürsünüz ki, sadəcə o genosiddir, rus dilindədir, ingilis dilindədir, onu vermişik bir cümlə olaraq, bir ifadə olaraq. Amma qismət olsa gələcəkdə bunun niyə də yox, tərcümə etdirib Amerikada da, Avropada da yetərincə dostlar var ki, onların vasitəsindən orada da yayılsın inşallah.